Rusiya Federasiyasının paytaxtı Moskva necə hazırlaşır? Epidemioloji durumla əlaqədar hansı qadağalar var? Moskva necə bəzədilib? Şəhər sakinləri bu bayramı necə və harda qeyd edəcəklər? Bugünkü süjetimizdə bu barədə sizə daha ətraflı məlumat verməyə çalışacağıq. Dekabrın son günü, bayram axşamı qırmızı meydana girişə qoyulan qadağa, kütləvi tədbirlərin, konsertlərin ixtisara salınması heç də Moskvalıların əhval ruhiyyəsinə təsir etmir. Belə ki, bu bayramın ailə bayramı olduğunu qeyd edən Moskva sakinləri, bayramı da ailələri və dostları ilə keçirəcəklərini bildirdilər. Birlikdə bayram süfrəsi ətrafında toplaşacaq, bir qədər şampan içəcək və dünyanın müxtəlif yerlərində olan dostlarımıza salam göndərəcək. Həmçinin Azərbaycanda olan dostlarımıza da. Самое главное это настрой в душе. Əsas odur ki, qəlblərdə müsbət emosiyalar olsun. Yeni ili dostlarımla, həmkarlarımla birlikdə qeyd edəcək, ən xoş xatirələrimizi bölüşəcək. Həm Moskvalıların, həm də paytaxt qonaqlarının ən sevimli yerlərindən olan Rusiya mədəniyyətinin mərkəzi hesab olunan Bolşoy Teatrın önündəyik və qeyd edim ki, yeni illə əlaqədar olaraq və yeni ili xatırladan ən böyük figurlar və işıqlarla bəzədilmiş figurlar məhz Bolşoy Teatrın önündə qurulub. Burada da yeni ildə insanların toplaşdığı məkanlardan biri və ən sevimli yerlərdən bəlkə də birincisidir. Ailəmiz və dostlarla bir arada olacağıq. Baxmayaraq ki, konsertlər təxirə salınıb, özümüz şənlənəcəyik. Mənim adım Tatyanadır. Biz çox yaxın rəfiqələrik. Artıq bir ailəyik. Baxmayaraq ki, bayram keçirmək üçün məkanlar bağlıdır, amma əvvəlki illərdən heç də pis keçirməyəcəyik. Hazırda isə Lubyanka meydanındayıq. Gördüyünüz Milad ağacı paytaxt Moskvanın ən əsas və ən hündür bayram ağacıdır və əlbəttə ki, bu yerdə həm Moskvalıların, həm şəhər qonaqlarının sevimli məkanlarından biridir və paytaxt Moskvada ən çox xatirə şəkli çəkilən yerlərdən biridir və məhz birincisidir. Yeni illə əlaqədar qoyulan qadağalar barədə də məlumat vermək istərdim. Belə ki, dekabr ayının 31-dən yanvar ayının 15-inə qədər paytaxtda kütləvi tədbirlər təxirə salınır. Kafe və restoranlar yalnız saat 23:00-a qədər fəaliyyət göstərir. Bu isə COVID-19-un yayılmasının qarşısını almaq məqsədi daşıyır və qeyd edim ki, bütün Rusiya ərazisində 31 dekabr qeyri iş günü hesab olunur. Moskvanın bu il bəzədilməsinə büdcədən əlavə xərc sərf edilmədi. Keçən ilin konstruksiyalarından istifadə olundu. Buna baxmayaraq, paytaxtın hər bir meydanı və bağı yeni il bayramının əsas simvolu olan Milad ağacı ilə bəzədildi və işıqlandırıldı. Hər il olduğu kimi bu ildə Moskva nağıllar aləmini xatırladır. Bu ilin digərlərindən fərqi isə paytaxtda kütləvi yeni il tədbirlərinin qadağa olunması və yeni il günü paytaxt küçələrində insan azlığıdır. Epidemioloji duruma baxmayaraq, yeni ildə qadağasız həyat, ən xoş arzularla İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.